olacaqdır. Xəstələrimizin müəyyən yaş aralığında fərqi yoxdur. Bura cavan da aiddir, orta yaş da aiddir. Hər birində istər bir, istər iki ayaqlı şişmə var. Və hər birində istər kardioloqda da olub, istər revmatoloqda da olub, istər travmatoloqda da olub. Heç bir problem yoxdur, amma ayaqlar şişir. Mütləq damar əvvəl Doppler olunmalıdır. Bəli. Bilinsin ki, orada qan dövranı nə vəziyyətdədir? Qanın axınında bir problem var yoxsa yox? Bəli. Ola bilər ki, damar mənşəli olsun. Ola bilər qanında laxtalanma olsun, qanın hərəkəti məhdud olsun. Onlar özləri də belə, deməli, şişkinliyi verə bilər. Bəzən artroz olur hətta. Artrozun özündə də ayaqlarda şişkinlik olur. Bunu mənbə aydınlaşdırmalıdır. Əgər damarlar Doppler olunubsa, bu vena damarı da ola bilər, arteriya damarı da ola bilər. Əgər orada açıqdırsa qanın axını, bəzən ayaqda olmur, tromb kimi və yaxud da qanın damarında hər hansı bir keçiricilikdə fəsad varsa, qasıq nahiyəsindən hətta yoxlamaq lazımdır ki, yuxarıdan. Harda? Dəyişiklik var. Bəzən olur, kapilyalar seti yaxşı inkişaf eləmir insanda. Bax, o zaman da ayaqlarda şişkinlik olur. Belə adamlar az gəzməlidir. Gəzəndən sonra da ayaqlarını bir qədər yuxarı qoymalıdır ki, qan durğunluğu olmasın. Yəni, bədənin gücü çatmır. Bəzən limfatik şiş olur, məsələn, onun da problemi ayrıdır. Sonra ayaqda şişkinlik hipotiriozdan da ola bilir. Miksedema xəstəliyi deyirlər. Qalxanların vəzinin funksiyasının pozulması nəticəsində. Onda da şişkinlik olur ayaqda. Yəni, hər tərəfli aydınlaşdırılmalıdır ki, hansı səbəbdəndir. Sinirdə ancaq müəyyən xəstəliklərdə vegetativ disfunksiya nəticəsində şişkinlik ola bilir. Qalan hallarda hər hansı bir səbəbdən olur. Onu da yoxlamaq lazımdır. Şurada əgər sizin ayağınızda şişkinlik, keymə, ağrı varsa, Aygün xanıma müraciət edin. Lazım gələrsə konsilium edə bilərik. Konsilium deyə bilərik. Yəni səbəb aydınlaşdırmaqdan ötürü. Nevroloji olmasa hansı səbəbdəndirsə, yəni həkimlərimizin birlikdə müayinəsi ilə də həmin xəstənin tapılmayan diaqnozunu aşkarlaya bilərik.